Şuşada xalçaçılıq sexi deyək, zavodu deyək, ora girmişik. Burada Qarabağ xalçaları toxunur. Əskərlərimiz mədəniyyətin beşiği olan Şuşa şəhərindən video görüntülər qeydə almağa davam edir. Bu dəfə onlar Qarabağ xalçalarının toxunduğu xalça fabrikində olublar. Mənim gözəl xalqım, Naxçıvan uşaqları Şuşada xalçaçılıq sexi deyək, zavodu deyək, ora girmişik. Bəlkə də bizim o, Azərbaycanımızın nənələri, nə bilim, bibilər, xalalar vaxtilə yaşı böyük olanlar, yəqin ki, bu Şuşada yaşayanlar, yəqin ki, buranı bilərlər, yəqin ki, burada onlar da o vaxt işləyiblər, nə bilim, xalça toxuyublar. Burada Qarabağ xalçaları toxunur. Gördüyünüz bu yerdə. Bunu paylaşacağım inşallah, yəqin ki, burada hansısa ha vaxtsa o burada yaşayan insanlar burada işləyiblər. İnşallah yenə də gəlib işləyərlər. Eşk olsun Azərbaycan ordusuna, eşk olsun Naxçıvan ordusuna. Buradan bütün Şuşalılara, Qarabağlılara salam olsun.